Kanalım İspanya vlogu xoşlanırsınız. Bu dəqiqə çox heyecanlıyım. Çünki İspaniyaya getmək, yəni Barselonaya getmək mənim uşaqlıq xəyalımdır. Yəni bunu reallaşdırıram deyə çox heyecanlıyım. İnanılmaz. Bir saat sonra uçuşumuz var. İndi oturmuruq, uçuşu gözləyirik. Ümumilikdə uçuş 3 saat nə qədərsə olmalıdır. Siz ne oldu? Bizim dostluğumuz 10 euroya değmedi. Ayrı yerlerde oturmuştuk. Biz Ferden arkasındakı oturacaqdaydım da. Ferden yanındakı kişi gördü ki biz dostluq danışdıq. Dedi gel dəyişək yerimizi. Ağlayacağım, mənə yerim verdi. Bura tamamilə yerləşmişdi də. Hər şeyini götürdü, keçdi mənim yerimə. Çox belə duyğulandım, az qalsın ağlayacağım. Heç o da belə yaxşılıq görməmişdim. Yəni bu qədər yaxşı bir insanların olmağı məni duyğulandım. Aeroportdan avtobusa mindik. Avtobusa 7 avro 45 sent verdik. Həyatımda mindiyim ən bahalı avtobus. İhtimal aeroportdan işləyə bahadır. Litvadan başqa bütün ölkələrdə belədir. Canım Litva. Tam 15 dəqiqəyə avtobusda hazırlaşdım. Pərdə hələ devam edir. Gəlmişsin olmuş. 10 dəqiqə sonra düşəcəyik. Ay Allah, bax. Hər yer Barcelona'dır dostlar. Seyircətdən eləyirəm, amma mənə baxın, amma çox sevinirəm bu dəqiqə. Beynəyi də götürürüm, ki, oxşayıram. Ay da çox xoşbəxtəm. Qovuşdular. Küçüksən. Mənim qaribanlıq. Qovuşdular. Canción que le gusta mucho a Perú, escucha. Llevas amor, ¿cómo? Si así lo quieres, ¿qué le voy a hacer? ¿Cómo? Pasito, quiero respirar tu cuello despacito. ¿Cómo? Botas al oído y sé, si no estás conmigo, despacito. Taksi gözləyirik. Amma avtobus dayanacağına. Çünki avtobus gəzir. Biz hər dəfə deyirik ki, taksiyə pul verməyəcəyik. Yenə gəldik, avtobus dayanacağına qədər gəldik. Kainat bizə icazə vermədi ki, biz avtobusa. Yoxsa avtobusa minəcəkdik. Mükəmməl tribotumla. Həqiqətən əsir. Görsünüz. Həqiqətən görsəz ürəyiniz ağrıyar, mənə pul atışıb tripod alarsınız. Yəni o dərəcə pis vəziyyətdədir. Nəysə, idarə edir. Əsas odur tutur da. Metro biletinə bir gedişə 2 euro 65 sent ödədik. Metronu gözləyirik. Metronu da göstərelim. Deyəsən düz yerə çıxdıq. Dən baxaq. Bu eskalatır abi. Niyə? Biz niyə piyadasın? Belə olmamalıyıq. Əslində biz belə eskalatorla çıxmalıydıq, oradan görüb şokolad. Planladığımız Görüb şokolad. Hə, planladığımız üçün Tam məmnun. Línea 6, línea 7. Sırf tam tutturamadım. Entreda gel bura. İspanyolca öğrenmek gün bir. Y seguir comprando cosas, compa, pero necesito. Gelin var. Burası sudu diye. Tamam deyir. Sudu diye böyle keseceğiz. Sən keçəcək gəl. Hə, əllədi. Bu tripodum çox qəşəngdir.
keçər. Bax, mən heç nə eləməyimə ehtiyac yoxdur. Telefonu Bax, bilmirəm. belə eləyirəm, özüm. Skotları çox qəşəng. Bu skotun səsinə nə olar? Qoyacam. Nəyə? Abi adına vloga. Bunlar keçdi, biz niyə keçməyək? Bizim nəyimiz əksiydi? Aynen, avtobus çok sık değil ama. Bilirsiniz ne oldu? Avtobus sürücüsü qalxdı ayağa dedi ki, sıxlaşın arxaya. Bir an özümü Bakıda istəyədim. Olmaz. Eləmə. Eləmə, dəlisən. Çantamı ağırlıyorlar. Gəlmiş, ay da necə geçək. Geçək görünür. Bir də baxın. Ay. Aynen. Çok qəşəngdir. Ağızda külək əsir, amma soyuq deyil. Lale orada da manifest edir ki, Maldivə getsin. Maldivdə getsəni cöcüklər, böcəklər tikdəsin. Ağlım başına gələcək. Mən niyəsə ora çox iyrənc gəlir. Elə bilirəm ki, ora getsin. Çərtəncələ çıxa bilər hələ. Elə bilirəm ora getsəm xəstəliyi tapıb öləcəm. Zobaşı yemək. Oy da telefonum öz-özündən effekt verir videoya, görürsən? Ay telefonum düşmədi, yox. Fake attı mənə. Gəldilər bizə dedilər ki, istəyirsiniz telefonunuzu verin, şəklinizi çəkək. Amma gedirlər də şey. Yəni çox saçmaydı. Çünki uşaqlar sonra arxadan da bizə baxırdılar və məncə ona görə dedilər ki, telefonunuzu verin, şəklinizi çəkin. Əslində yaxşı niyyətlər olardı. Xeyr, yaxşı niyyətdən deyildi. 100% deyildi. Çünki onlar çox tələbə kəsimi idi və onları onsuz da tapa bilməyəcəkdik. Məncə sadəcə tələbə idilər və yaxşılıq eləmək istədilər ki, sonra biz də onların şəklini çəkək. Yo, onlar çıxıb gedirdilər. Hətta ikisi də yoldaydı. Yəni çox mənasız deyil ki, nəticə sən qabaqda gedirsən, mən də arxadan deyirəm ki, birinin şəklini çəkim gəlim. Siz heç qəşəng qız görsəz, öz ölkəmizə gələn, demək siz gəlin şəklinizi çəkin, çox qəşəng. Onlar ərgəndilər, o qədər düşüncəli olanmazlar. Niyə biz düşünürəm, mən düşünürəm. Onlar biz ərgənlikdə elə şey düşünürdük şöyle. Telefonumuzun oğurlanmağından qurtulduq ya da kimisə günahını aldıq. Bəs yaxşı, deyək ki, okey, deyək ki, bunlar bizim şəklimizi çəkmək istəyirlər. Bəs niyə biz onlar gedəndən sonra hələ də arxadan baxırdılar bizə? Bu arada biz yəni telefonlarımızda qucaqlayıb gəzirik, çantalarımızda qucaqlayıb gəzirik. Əsla heç kimə güvənmirik. Fəridə avtobusa bəy, qalxıram. Avtobusda o qədər videolar görmüşəm ki, cibgirlər, nə bilim nələr. O qədər şeylər. Qatardan da bu arada metrodan tövlə iyi gəlirdi. Bilmirəm kəndə getmisiniz o tövlənin iyi gəlirmi sizə? Yəni həqiqətən Ümumiyyətlə şəhər bir kokur. İnsana da kiri görür. iyi bilirsiniz nə iyiydi. Sahilin kənarında bir dənə restoranda gəldik. Yemək yeməyə. Belə dəniz mənzərəli. Qəşəng. Qiymətlər də məncə münasibdir məkanına görə. Münasibdir deyə düşünürəm. Burada menü gözləyin. Görə bilsəz nəsə. Baxarsınız. Hə, demək restoranda yerlər çox dolu idi. Məcbur olurduq ki, insanların masasında oturaq. Bizdə belə böyük dairə masa var idi, orada oturduq. Sonra ofisiant sifarişi səhv gətirdi. Sən demə, qaqaşın sifarişi mənə gətirib. Mən də fərqinə varmadım ki, yeməyə başladım. Sonra bunlar görüb, ofisiant çağırdılar, dedilər bəs. Sonra mən fərqinə vardım ki, səhv yeməyə yemişəm. Çox utandım. Hamısı mənə baxdı, güldü elədi. Mən utandım, öldüm, girdim yerimdə. Dedim, üzr istəyirəm də, yəni həqiqətən bilmədim. Mənim də yeməyimi ona apardılar. Bu arada çox dadlı yemək səsini dedim, üzr istəyirəm də, yəni həqiqətən bilmədim. Dedilər, sənin səhvin deyil də, ofisiantın səhvidir. Nəysə, sonra niyə yargılaydı? Mən də səndən elə olmuşam. Yəni həqiqətən mənim baxışım elədi də, baxışım elədi. Belə bax. Mən o an heç nə düşünməsəm belə, baxışım elədi. Dəyişə bilmirəm bunu. Gəlin güzəşdə dedi, baxın vloglara, baxmalar. Görsünlər sayayım. Allah. Görsünlər. Bunu vloga qoyacaq. Dalit. Aman
Avtobusdaşlardan minimum səmimiyyət. He comido shakargura y baklava. Me gusta mucho. Sí, shakargura, baklava, dolma. Sí, kebab. Buraya gəlmişik. Amma təşk biletlər qutarmışdı deyə məcbur turla almışıq. Sadəcə biz turla girirmiş kimi özümüzü göstərir, sonra yoxa çıxardık. Burası nə güzeldir. Neymiş? Həqiqətən bilet əslində 21-23 avro civarı idi. Biz nə qədər ödədik? 30. When we start the tour, I always wonder how many people we start. Özümü dərsə qulaq asırmışım. How many people- Tur rəhbərimiz bu arada. Lazımsız məlumatlar. Bilmirəm, amma Why? şeydir. 40 avro Do you have getdik. any idea why this Heç is nədə so görmürəm. dark at night? Həqiqətən görmürəm, Tony qaranlıq. Gaudi, Birazdan təmiz that qaralar time, hava. Bir saata no məncə lights. qaralar. they were using candles. Necə yəni? Para. Qasır. So this is the idea. They were using candles. Aha, burada nə qəşəng görünür. Ya, gözə. Çox onun. Ha, bax, burada çox qəşəng görünür. Oynama. Bədən oynayır bu. İşte olay kaldı. Burada gerçeklik. Qəşə düşür bu arada. Şöyle yağışa düşdük. Amma bir tərəfdən də gün çıxıb. Hava eyni mən. Bax, çox qəribə görüntü yoxdur, amma həm yağış yağır, həm gün var. Buradan görünüşüm belədir. 9% əvəzkənlə vlog çəkməyə çalışıram. Bitmək üzrədir artıq. Yəqin ki, son kadrda çıxırıq parkdan. Tövsiyə. Gözəldir. Tövsiyə. Daha öncədən bilet alın 20 Eynən. avroya. Çünki bura 20 avro belə çoxdur. Yox, amma məncə qəşəngdir. Günəşli gündə gəlsəydik daha gözəl gələrdi gözümüzə. Ya Mən İspaniyaya bəyəndim. gəlirsizsə yayda gəlin, iyunda gəlin. Eynən. Yox, may. Biz ancaq yağışa düşdük. Siz adı olmur, iyunda gəlsinlər, dənizə də girərlər. Həqiqətən. Nə Abla nədir? Şəhər turuna, şəhərdir də bildik. Tətildə ki, dənizə girmədin, o tətil deyil. Ala bilər. O sırada qışın ən sərt çağlarında tətilə çıxan biz. Aa, Yüce Honos, Yüce Honos. Aa, eyni. Yüce Honos. Selena. Mira, normal precio. Normal precio este. Normalı 30 evro göstərdi. Aha, yalan deyil bu arada. Məncə də. 31. Take 25 euro, more discount. Yox. Very expensive. How much? 70. No, this camera, my boss. You are the boss. Take no 25, take 24. Last. Take. No problem. I'm closing time and take discount. Bacımız üzdülüyünə saldı. İndirim elə 30 avrodan 20 avroya saldı. Sonra da hədiyyə. Fəridə ilə mənim qanım o qədər it qanına döndü ki, bir dənə mağaza gördüm. Çəş deməz olaydım. Fəridəyə dedim ki, bəlkə oradan da eyni ayının qiymətini soruşasan. Çek qanunda. Cəbdə yox idi. Tamam. Oxşarı, çox oxşarı var. Hər şey. Nəysə. Onun yox idi. Amma Çox bənzəri. 7 avroyaydı. Mən neçə aldım? 12 avroya. və Teddy bir də cəmi 5 Mən neçə aldım? 12 avroya. Yox, 5 avro axırda biz oradan çıxanda dedi də 5 avroya Çünki verəcəm. biz ona girdik qiymət soruşmağa, amma almırdım da onu. Mən çanta aldım bu arada o ucuzlu yerdən. Baxın, bunu 7 avro. Dedi ki, güya 15 avrodur. Niyə 15 avro bir şey sənə 7 avroya? Hə, dedi sənə 7 avroya səni aldım. Yox, bu çox qəşəng bir manipulyasiya taktikasıdır. Mən onun manipulyasiyasına görə yox, çantadakı o ayıya görə aldım. Gracias, gente. Buen fin de semana. Gracias por la buena energía. Gracias. İlk dəfə
Bu kadar zehirli dolaşmaz. Cuídense, chicos. Gracias, hermano. Tranqui, tranqui. İnşallah telefonumu tripoddan götürüp kaçmazlar. Süper. Ne geçer? Çekim sen burada. YouTube'a vlog çəkirəm. Salam. Barcelona'da son günümüzü salam. Görə bir gün eləyəcəyik. Süperlik. Ki hamı şəhərdə forma iləndir. Mən bildiyim qədərilə bu gün Barcelona'nın oyunu olmamalıdır. Girdim, axtardım, baxdım. Yoxdur. 27 Martda göstərir oyun. Bir də bu gün Qadınlar Liqasında oyun var imiş Real Madridlə. Bilmirəm odumu, yoxsa yox. Amma hamı formadadır. Biləcəsim nə günə qoydu. Baxın buradan belə görünüşər. Bir də belə arxamda bu binaya tərəf qalxırıq. Bilmirəm, böcəyə oxşayır rəmliyi sahibi oradan. Keçənlərlə yuxarı qalxırıq. İndi də yoruldum. 3 biləşən çıxan kimi mən. Kız işte orada heykele bak Seçile. heykele. Senet. Heykəl. Oldu hala. Şurada geldi. Dostlar Suudiye hava. Oy. Çox çiləyə. Trenlerin bize baba bir faiz söylediler buydu. Yoruldum öpləşəndən çıxan ölür. Aynen ya gençlik. Umudumuz gençlik dostlar. Mən xahiş edirəm Azərbaycan dilində danışın. Öz doğma dilində danışmağa ar bilən fatonlu ədəbatlar. Evveli girmeye olur. Bir dənə arxama baxın, belə günəş, açıq hava. Bir də bu tərəfə baxın. Təxmini bir 10 dəqiqə sonra mən də çox yanmışam. Bəlkə parka getməyək. Nəşir. Bak güzel mi ya? Ne yapsak ya? Nə bilim, 40 avro biz 40 verəndən avro sonra parka- pulsuz parka getməyə gəlmək. Convencerte, te canto esta canción. Ay, mamá, ¿cuánta ese sabor amargo que crece en mi boca. Yaxşı düşdük. Ben bir avtobusa keçerik. Yağış yağır ki. Girmişik cəmaatın binasının içinə. Çölə çıxdım yağışa, bütün soğumuşam. İndi taksi vurmuşuq, taksi gəlmir. Biri gəlir, o da şübhəlidir. O da 25 avro. Yəni qal. Buradan arxada kəmər bağlamaq məcburidir. Biz kəmərimizi bağlamamış, taksi tərpənmədi. Bayaqdan kəmərlə oynayırıq. Todos Azerbaijan. Azerbaijan is a Muslim country. No, huh? Müslüm de. Biz İslam devletiyiz. Gəlsən, tolerant ölkəyi. Dövlət dinimiz yoxdur. Country. Ölkənin dini yoxdur. Azerbaijan has fight with Armenia. Yeah. Yes. Azerbaijan and Armenia. And Pero now not. huh? Now not. No, not yes. And Turkey support Azerbaijan. Yes. And Where are you from? what do you think? Pakistan? Pakistan. Ah. Yes, yes. Pero tú hablas español muy bien. Yes. I speak many languages. I just saw that you are from India, so India supports Armenia. So I was like thinking about maybe I should find another taxi. So India is supporting Armenia, Yeah, but Pakistan and Turkey supporting Azerbaijan. yeah, the right side. İspaniyanın məşhur şirniyyatlarından olan churros yeməyə gəlmişik. Öyle lemon çox
qəşəng olur. Çox elegant görünür. O sırada yağış. Bu zəngin bacımız saçı üçün çətir götürüb və bizi yağışda qoyub. Lemon onu yenə bir damcı yağış gördü, başladı artistliyə. Sırada mənim qaliba. Lemon məni təhqir elədi. Elədi bu arada. Öz mənə demək istədiyi təhqiramiz sözləri. Ola bilərsən. Mən də dedim ki, hani deyil. Amma sonra mənə aşağılayıcı sözlər ifadə elədi və dedi ki, bunları xeylidə deyib. Amma əslində öz demək istədikləri ilə hamısı. Dedi, sən çox düşük gözüksən. Dedi, sən ümumiyyətlə video falan çəkmə heç bir bəyənmir. Hə, dedi, sən YouTubercik ola bilərsən ancaq. Məsum Xədicənin üstünə atdı hər şeyi, özü ilan kimi aranı vurdu. Yılan demək istədin. Dedim, demək istəmədim. Belə biabırçılıq da sadəcə. Mən şokdayım. Sənin qoy hər kəs gerçək yüzünü görsün. Ən azından bir dənədir məndən. Sənə qədər girəcək. Eski telefonlar qaçdı. O çıxıb, bir arada çox çətin çıxır. Onu çıxardana qədər bir gərək oğlu ilə 5 dəqiqə baxışaq. Mən kömək eləyərəm. Skoçun baxışdı. Baxın, prezidentlərin məlum şəxsiyyətli soruşanlar üçün. Niyə bu da hər yerdə belə köynəkləri var? Ay, çox belə nə bilim, pis görünür. Sənkindən yoxdur. Yox, eynisindən yoxdur. Bakın ora. Sen kameraya güvenlik. Niye böyle bir şəkil var? Kim təkdir etdi səni? Mən səni təkdir etmədim. Və orada bildirəcəm ki, mən orada düşmüşəm və mən istəmirəm mənim videom olsun. Və sən videoyu sevdirəcəm. Oy, necə də ilan. Sözləri geri alsan, sənin videonu yüksəldərəm. Necə bu bina? Necə də məni təhdid edir, hətta təhqir edir. Hər tərəfli bullyingə uğrayıram hal-hazırda. Deyirəm ki, mən pasiyentimə çevirəcəm. Mən tapdım artıq. Mənə gələn mənfi rəylər sənin feyiklərindir. Sizi mən yerim. Mənim aldığım bu çantadan bu şəxslər alır. Amma 4 avroya. Hal-hazırda çox güzel. Sən necə sözükməyən? Mən indi girirəm o satıcı ilə danışıb onu təhdid edirəm ki, Bunlar daha sarıdır. Rengi daha ağır sanki. bəli, mənimki daha təmiz, daha gözəl görünür. Mən indi girib satıcı ilə danışacağam. Satıcı məndən soruşdu ki, sən necə almışsan bu çantanı? Dedim 7 avroya, mənə gülürdü. Gülmədi, qəhqəhə. Ağlayacağım. Thank you. Tamam, yaxşı. Tamam. Bir də bildiyi təşkil. 5 avro. O balaca da o deyil. No. Thank you. Onu uşaq ağzına soxsa elə tutub gedəcək. You just walk in Barcelona, then you see tomorrow go to Azerbaijan, okay? Nədir canım? Tomorrow, but Recommendation. See you again after 1 hour, okay? You coming back? No, I will not come. Maybe in India we will see. Oh, I'm not India. You are wrong. Where are you from? We will not go there. Yəni dedi gəl. Nə dedi? Sən Azərbaycana get. Mən də önce dedim ki, sən də Hindistana get. Bangladeş daha pisdir, daha sapıq. Biabırçılıq. Hə, gəl. Bangladeshlər və Hindistanlılar Nəysə. səni nəzin videoyu sildirəcək. Necə də utanç verici bir anlar bizim kameramıza yansıdı. Yəni, tur rəhbərimiz Xədicə xanım bizi katedrala gətirib. Barcelona'nın ən məşhur ikinci katedralı. Aa, hələ biri də var. Biri şeydir, Sagrada Hə, Familia. orada ne? Burada sizi
gətirmə səbəbim ona görə idi. Burada normalda mahnı qoyub oynayırlar. Doğrudan. Yoxdur öyle. Amma gözəl deyil. Bu arada Sagrada'da dünən var idi. Necə? Mahnı qoşub oynayırlar və gəlin var idi. Bir gəlin ev mahnı belə. Okay, let's go. Tamamdır. Qəşəng gördük. Gözəl. Əla insanlar yaradır. Və biz də baxırıq. Ay, çox sağ ol. Sağ ol. Bayaqçı qışqamızdan sonra. Buna baxın, burada yağış yağır. Ay, görünmür. Burada yağış yağır. Bu tərəfə yağmır. Yəni tam ortasındayıq. Bura yağış yağır. Adamın sosu qoydu. Bura yağış yağmır. Həqiqətən amma yağmır. Vallahi inanmıyorum. İspanyolca bilirsən sən? Öpüş. Bellissima bəlkə. Bellissima deyil. Bellissima ya neydi? Bizim mahnıdan. Bunları görəmirəm. Tamam da səs çəkdirmək falan edir. Algo porque alguien, esa foto para alguien es felicidad. Te puede hacer un beso, ¿no? Pero cuando se toca, es una locura. Bilirsiniz nə oldu? Bizim belə şəklimizi çəkdilər. Gəldi dedi ki, hə. Şeyimiz yoktu, pulumuz. Dedi ki kesin içeride aparat var, orası için pulu. Getir aparatın birini işleyebilmek. Ağlamadan. Mən onu demirəm, o başqasını danışır. Nəysə. Deməli nə oldu? Bizim şəklimizi çəkdilər. Mən sizə uzadım. Mən Gösterdim pulumuzu videoda. kəşimiz ya. Göstərdi. O dedi ki, azda free sizə. Hə, bizə pulsuz verdi. Görürsən, sənin dost dediklərin səni atdı getdim. Mən səni gözlədim burada. Amma sən məni bayaqdan da iynələyirsən. Ben yılan sözünün biri, ben yılan olan sen öğren. Nə layiq ifadələşdirsən. Dəşəsin, gör, tanrım, O sırada sen videonu bağlayanda bana dediklerini diyeyim. Nə dedim mən sənə? He? Nə dedim? Derim sen kariyeramı bitirim. Nə dedim? Demek sana. Ben edebli kızım. Ay, Ağzıma kız aladım ben. dəhşət. Çünki dediyim heç nə yoxdur. Bura İspaniyanın ən mərkəzi küçələrindən biridir. Xədicə xanım mənə dedi. Rambla küçəsidir ki bu. Bizim Targov küçəmiz kimi. Yol boyu mağazalar var. Bazar günü diye bugün bağlıdır. Amma yenə də ona baxmayaraq insan çoxdur ətrafda. Baxaq görək nə edirlər. Nəsə baş verir. Qorxuram və telefonumu götürüb qaçarlar. Əlimi də bir tərəfdən belə. Bunlar rəqs. Video çəkirlər, TikTok videosu. Biz eşek kimi ortadan geçelim. Keçəkmi, nə edəyək? Belə arxalarına da çıxırlar. Baxın, bu da bir yarım binası, o termometr işarəsi olan var. Ay. Mən burada video çəkdikcə mənə pis baxışlar atır. Məni narahat edir, məni protesto edir. Bayaq telefonumu oğurlatmağa çalışdı, apardı turistlərə verdi ki, mənim telefonumu oğurlasınlar. Amma oğurlamadılar. Oğru vibe vermeyen turist tapmak için çırpınan ben. Aşağılara güvendim. Onlar tutmanlarınızı. Çünki onlar telefonların üstündə qıfıllamışdılar qorxularından. Çıxardıb onlar da bizə verdilər telefonlarını ki, onlara çəkək. Ha, bu arada belə stendlər var. Maraqlı. Amma maraqlıdır da, fərqlidir. Yenə sifətini asıb gəzir. Yenə narazıdır hər şeydən. Eybi yoxdur, nə olacaq, Heç nə olmaz. Hə, bax, kaydırana görə pis olan, ama Sephoran bağlı olmağa heç nə olmaz. Sephoran bir də bağlı olmağı bir şey yapdı. Hə. Bura nəsə meydanıdır dedi Xəlifə. Kataloniya. Bura Plaza de Catalunya'dır. Barcelona'nın en meydan yerlerinden biri sayılır. Belə. Gözəl. Təşəkkür edirik Xədicə xanıma bizə verdiyi məlumatlara görə. Dəyərli məlumatlar. Uşaqlar, bilirsiniz, mən Barcelona'dayım deyə çox xoşbəxtəm. Çünki bura mənim uşaqlıq xəyalım şəhəri idi. Qəşəng gəzdim, gördüm hər yeri. Və bu arada bugün mənim burada son günümdür. Sabah səhər uçuşum var.
Az da üzüldüm bu tətilimin bu qədər tez bitməyinə. Amma ümid edirəm ki, gələcək aylarda və yaxud da gələn illərdə Barselonaya bir 10 günlük tətilə gələrəm. Çünki yəni mənim xəyallarımın şəhəridir bura. Canım Barselonam. Nə var? Çəkmirəm. Sənə pul istəyəcək kameraya düşdüyü üçün. Doğrudan? Ən böyük kamera. Və belə şeylər, əgər Barselonaya gəlirsinizsə, belə sifəti rənglənmiş insanların yanında kamera ilə durmayın, yoxsa sizdən pul tələb edəcəklər. Verməsən niyə bilərsən? Baş səsini atacaqlar, baş. Hadi bir de görün. Ak sen ya danış. Hadi bu nə binasıdır belə maraqlı görünür. Hə, gözəl görünür. Bura şeyə oxşamır. 28 yox. Bura Bankın qabağı. hə, ay sağ ol. Hə, Bak restoran qalanı görürsün. onlar da Gəldi. gəldilər bura. Bax. Necə gözəldir. Necə biabırsın. Kameraları görən kimi artist deyib məni yolun ortasında qışqırır. Burger King'də müxtəlif növ Amma az öncə bir dəqiqə əvvəl mənim üstümə qışqırdı. Elə qışqırdı ki, bütün meydan çöndü bizə baxdı. Ayda səndən sual soruşuram. Mən özü qoymuşam artist qalxa. Mən həmin nigardı sən. Həyatını qurtardım. Maşın vururdu ona. Maşın məni vurmurdu. Sən mənim maşının altına itələdin, gəl bu arada yaşlayandı. Sən mənim maşının o qədər Avropaya çıxmırsan ki. Bilmirsən ki, o necə keçir. Anadolu'lu cahil. Sən durub söhbət eləyirdin. Mən asan dedim. O burgeri mən də yoxlamaq istəyirəm var. Yeni bir. Oy. Necə də əxlaqsız bir təklif elədin sən Ləmana. Bacon yedirəm ki, sosla. Çox dadlıdır. Sosla kartuşkanı yedirəm. Ləman hal-hazırda şokdadır. Italian taste. Ləman bu Necə kamera görən kimi deyil. Ləman bu təhqiri qəbul eləyə bilmir ki, ona donuz əti ye dedi. Xədicə bizə dedi ki, burada Fanta çox dadlı olur. Çünki normalda fantalarda 1% var da portakalın nə qədər. Bu arada onu da mən bilmirdim, sən sayəndə öyrənmişdim Bəli, onu da. random faktor deyəndə mən də İspaniyada bu portakalın səviyyəsi çox yüksək. Baxaq. Digər Avropa ölkələrində. Məsələn, Xədicə tur Bu arada açsam. Kimlər Həccan turuna səyahət etmək istəyir? Yəni İspaniya, Barcelona dadlıdır məncə fanta. Mən Bakıda içəndə, Bakıya qayıdanda İspaniyada. çox dadlıdır. Fərqini çox hiss eləmişəm. Mən hələ Litvada da bəyənirəm, amma bu Litvadakından daha dadlıdır. Bu arada burada fiskalik yox. Əla. Bu arada Xədicənin turuna dəstək olur. Barcelona'ya gəlsəniz Instagram yox, TikTok'um Rıgıdı. Əla. Bu arada xalqımda təhsil haqqında videolar paylaşır, amma insanlar səviyyəli videoları sevmədiyi üçün bu qızın videoları izlənmir. Top 100 üniversitet, dünyanın top 100 üniversitetində oxuyan qızın videoları izlənmir. Biabırçılıq. Gözəldir, maşallah. Hərdən sosial... Maybe. Thank you. And for me this one. Okay. Burası tamam. Almayacağımız halda pulsuz dadına baxdıq. Öyle. Buradan başlayacağım ağlamaya. Otele çıkmadım. Bu arada bir detay deməyi unutmuşam. Biz hostelde qalırdıq. Bugün hostellərin hanım günümüzdür şükür. Allah'ım neler var imiş bəyəndə. Yəni çox şükür ki çıxırıq. Və indi Jalənin otelinə gəlmişik. Jalənin lobbidə gözləyirik. Jalənin qaldığı otelin lobbisi bizim bütün hosteldən daha yaxın. Çok beğendim ben o sesi. Çok
nə sözdür. Mən oraya yazan təbrik edirəm. Mən oraya yazan insanla söhbət eləmək istəyirəm. Yəni bir insan... Məsələn, bir insana baxıb niyə durduğu yerə ona vidsiz deyərsən? Bax, çirkin sən deyərsən, okey, bu çox ağla gələ biləcək bir sözdür. Yəni, nə gün də sən deyə bilərsən, bu çox... Hə, yəni, bəyənmirəm səni. Yəni, random gələ biləcək söz. Amma vidsiz, məncə çox kreativ. Məncə çox... Eynən, yəni, mən təbrik edirəm o insanın kreativliyi. Yəni, həqiqətən, mənfi rəy yazanda belə kreativ ola bilər. Vidsiz. Favorim bir odur ki, kənd. Amma kənd, çi. Düzdür. Mən həqiqətən, mən razıyam. Mən etiraz eləmirəm, mən kəndciyəm. Mən də. Belə zurunla, lap geçəsinlə mən də. Çox şükür. Çox şükür, kənd olun. Ambiyansa uyğun bir dənə mahnı var arkada. Mahnı Mərsiyə oxşamır. Bir dənə elə bil ki, mən buna görə də deyəcəm yaxşı. Biz belə yoran kəsərsən. Hələ çox gözəlsən. Şalə ağlayıram, Şaləyə baxıram və incəliyirəm. Çox belə saf gözəlliyi var. Bir dəqiqə Şaləyə işıq tutub Şaləyə göstərəcəm. Bir dənə baxın, yəni çox gözəl deyil, ilahi. Yəni Allah özünə bezən yaradı. Amma yəni həqiqətən qələmlə çəkilmiş kimi bir gözəlliyi var. Ağlayacaq, indi onu da ağlayacaq. Və saçları falan çox yaraşır da. Yəni həqiqətən çox gözəl qızsan. Ay bu məcaləni çəkmirəm bu arada. Baxıllıq edirəm. Sən bitsiz deyilsən deyə. Bitsiz. Fərzə də çox gözəldir bu arada. Maşallah. Şarmlı. Niyə bitsiz deyilsən? Mən oy böcəyə oxşayım. Ən favorit siz kimdir? Bu arada klip səhnəsinə oxşayır. Belə baxışırsınız, eləyirsiniz, arkada da mahnı gedir. Ağlayırsınız, sonra bir-birinizə baxırsınız, sonra təzədən arkada mahnı gedir. Mahnıya ölürəm. Mən anın bütün duyğusallığından çox xoşbəxtəm. Çünki paxlavamız var. Fəridənin anası paxlava göndərir deyə onlar arxada ağlayır, mən sevinirəm. Vlogu editləyərkən fərqinə vardım ki, mən bir sonluq çəkməmişəm. Xahiş edirəm, görüntümə fikir verməyin. Tez tələsik durdum ki, bir sonluq çəkim. Həqiqətən mən İspaniyanı və yəni Barcelonanı çox bəyəndim. 10 üzərindən 10 verirəm. O qədər miqrant olmasaydı mən 100% ora köçərdim. Bu arada ümumi gediş-gəliş biletimiz, qalmağımız, restoranlar, nə bilim, bütün gəzmək pulumuz hamısı bir yerdə 350-370 evro arası xərclədim mən özüm. Yəni belə, hər şey çox əla idi, hər şey çox mükəmməl idi. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.